Suriyanın İdlib və Afrin bölgələri arasındakı Cebel Berekat dağında iki strateji nöqtə İdlibdə Əbu Zuhur və Taftanas hərbi hava limanları Türkiyə hərbiçilərinin nəzarəti altındadır. Bununla da bölgəyə hərbi təyyarələrin əmniyyətli uçuşu təmin ediləcək. Məlumata görə Türkiyə hərbiçilərinin Suriyanın Afrin və Mənbiç bölgələrinə də terrorçulardan təmizləməsi istiqamətində əməliyyata başlanacağı gözlənilir. Rusiya müdafiə naziri Sergey Şoygu isə Suriyada Daşi nəzarətində 5 ərazi aldığını deyib. Onun sözlərinə görə əməliyyatlar başlamazdan öncə Daiş ölkə ərazisinin 70%-nə nəzarətdə saxlayırdı. Şoyğa əlavə edib ki, iki il ərzində Rusiya aviasiyası 948 təlim düşərgəsi, döyüş sursatlarını hazırlayan 666 zavod və əmlad xana 1.5000 ədəd hərbi texnika məhv edib. Ümumilikdə 998 şəhər və yaşayış məntəqəsi azad edilib. Azad edilən ərazi 503223 kvadrat kilometr təşkil edib. Varada Rusiya Suriyada kimyavi hücumların araşdırılmasının bir il müddətinə uzadılmasını nəzərdə tutan BMT Təminiat Şurasının qətnaməsini bloklayıb. BMT və Kimyavi Silahların Qadağan Edilməsi Təşkilatının Suriyada kimyavi hücumların araşdırılmasına dair birgə mexanizmi 1394-cü ildə hazırlanaraq Əmniyyət Şurası tərəfindən yekdilliklə qəbul edilib. 1395-ci ildə mandat daha 1 il müddətinə uzadılıb. Onun müddəti avanın sonunda başa çatacaq. Sənədin əleyhinə Boliviyada çıxış edib. Çin bir tərəf qalma amağa qərar verib. You know, I am critically so Rusiyanın veto qoymaq qərarından çox məyusdur. Bu barədə Dövlət Departamentinin rəsmi nümayəndəsi Hizerd Noyert bildirib. Biz Rusiyanın siyasi arqumentlərini amansızcasına öldürən Suriyalıların həyatının üstün tutmasından məyusuq, deyən Noyert qeyd edib.